Seçki iştirakçıları üçün müxtəlif istiqamətləri əhatə edən maarifləndirmə proqramına uyğun olaraq, Mərkəzi Seçki Komissiyasının Hüquq və İnsan Haqları İnstitutu ilə birgə layihəsi çərçivəsində Gəncədə seçki hüququ ilə bağlı müraciətlərə baxılmasına həsr edilən regional seminar təşkil olunub. Tədbirdə hüquq və insan haqları üzrə mütəxəssislər Gəncə şəhəri və ətraf rayonların dairə seçki komissiyalarının ekspert qruplarının üzvləri iştirak ediblər. MSK rəsmiləri iştirakçılara seçki hüquqlarının pozulması ilə əlaqədar müraciət və şikayətlərə baxılması üzrə qanunvericiliyin tələbləri və şikayətlərin araşdırılması prinsipləri, Avropa İnsan Hüquqları Konvensiyasında azad seçki hüququ mövzusunda təqdimatlarla çıxış ediblər. Tədbirin praktiki hissəsində seçki qanunvericiliyi və ekspert fəaliyyəti ilə bağlı kazuslar üzrə məşğələlər keçirilib, iştirakçılar sınaq testlərinin həllinə cəlb edilib. Sonda iştirakçılara ilk dəfə olaraq ekspert qrupunun üzvləri üçün hazırlanan, onlara yardımcı olacaq yeni yaddaş kitabçası paylanılıb. İlham Məmmədov, Nazir Quliyev, Səs TV, Gəncə.